Salam müəllimlər. Mən bugün sizin üçün iki struktur, yəni testlərdə qarşınıza çıxacaq iki strukturu izah etmək istəyirəm. Çünki bu iki struktur, yəni səhv salına bilər. Bunlar some of them, all of us, none of them, several of them, both of, məsələn, both of us, bu kimi, yəni ifadələrdən sonra them, pronoun işlənən ifadələrlə cümlədə qarşılaşa bilərik və bu ifadələr əgər cümlədə virgüllə ayrılırsa, cümlənin davamında işlədilirsə, o zaman onlardan sonra fiil gəlmir. Yəni onlar söz birləşməsi şəklində işlədilir. Yox, əgər, amma, məsələn, bu ifadələrdən sonra some of whom, some of which, all of whom, all of which, both of whom, both of which, məsələn, none of whom, none of which, several of whom, several of which. Bu kimi ifadələr də görə bilərik. Bu kimi ifadələr isə nə zaman işlədilir? Onlar relative clause əmələ gətirirlər və bu ifadələrdən sonra fiil, xəbər işlədilməlidir. Burada whom canlı isimlərə aid olarkən işlədirik. Whom-u, əgər cümlədə cansız isim varsa, o zaman which işlədirik. Məsəl üçün, iki dənə belə bir cümlə yazmışam. Most of them və yaxud most of which. Və iki cümlədə my father gave me a chest full of books, most of them rather old. Burada baxırıq ki, virgüldən sonra most of them verilib və nə verilib? Yəni xəbər verilməyib. Sadəcə ifadə şəklində, yəni phrase şəklində, söz birləşməsi şəklində işlədilib. Amma ikinci cümlədə isə most of which were rather old. Burada isə nədir? Which-dən sonra, yəni cümlədə xəbər verilib, fiil verilib cümlədə. O zaman biz burada most of which, yəni relative clause, yəni yazmalıyıq. Relative clause-u əmələ gətirəndə burada which-di, whom-du. Biz burada which-i nəyə əsasən təyin edirik? İsmə əsasən. İsim cansızdırsa, təbii ki, which işlədəcəyik. Yox, əgər isim canlı olarsa burada, məsələn, people, children olarsa, burada təbii ki, most of whom götürməliydik. Əsas məsələ burada, yəni most of them, most of which-in işlədilməsini. Yəni, mən sizin diqqətinizə çatdırmaq istəyirəm ki, demək, xəbər olmayanda them işlədirik, yəni tamamlıq iş, pronoun işlədirik, pronoun. Amma, yəni, obyekt halını əmələ gətirən pronounlardan, them, us, you bunlardan işlədirik. Amma cümlədə fiil varsa, təbii ki, whom və yaxud da most of whom və yaxud most of which eyni ilə də bu yuxarıdakı ifadələr də ola bilər. Yəni, təkcə mostla yox, samla, olla, bosla da işlənə bilər. Məsələn, belə bir iki dənə test var. YDS testlərindəndir bunlar. Burada verilib, məsələn, birinci cümlədə several of, baxın, very interested in new product və cümlədə xəbər, yəni fiil yoxdur. Very interested, yəni maraqlanan. Burada participle to-dur bu. Cümlədə əsas fiil yoxdur. Əsas fiil yoxdursa nəyi götürürük? Them götürürük, təbii ki. Several of them, yəni onların bir neçəsi. Yəni yeni məhsulla maraqlanan müştərilərin bir neçəsi təqdimata dəvət olunmuşdu. İkinci cümlədə isə, ikinci cümlədə, yəni ikinci testdə, ikinci testdə isə baxırıq none of, yəni none verilib, of-u isə variantlardan seçməliyik, yəni ya of whom, ya of them, ya da of which götürməliyik. Və burada cümlədə xəbər var, fiil var. Had a history of. Yəni cümlənin fiili var, əsas fiili. Demək, burada nə götürməliyik biz? Ya none of, yəni whom, ya da none of which götürməliyik. Yəni ya whom, ya which. İndi ikisindən biri biz bəs bunu necə təyin edirik? İsmə baxırıq, yəni virgüldən əvvəlki isim. İsim burada canlıdır, people, canlı isimdir. Canlıya aid olan təbii ki, whom olmalıdır. None of whom. Yəni, heç birinin, insanların heç birinin, yəni, ürək infarktı və ürək bulanması, yəni, yox idi cümləni tərcümə etsəz. Bu qədər. Ümid edirəm ki, bu videoda sizin üçün faydalı oldu.